ağır ve çok hareketli, eləcə də çok isti bir həftəni geride koyduk. Son 10 gün Azerbaycan tarihi için çok önemli hadiseler yaşandı. İstər ülkenin daxilinde, istərsə də ülkenin haricinde Azerbaycanlılar tarihi sayılabilecek bir gündemi yarattılar özleri için. 30 ildir artık yaşı 30 olan Qarabağ müharibəsi ve onun devamında baş veren hadiselerden, bütün ümitsizliklerden sonra, bütün problemlerden sonra her şeye rağmen hele de yine de öz milli maraqlarını ve torpaqlarının arkasında dayandıklarını ve onu talep ettiklerini bütün dünyaya gösterdiler. Bunu herkes gördü ama en vacibi odur ki bunu biz özümüz gördük. Özümüz bundan emin olduk ve bu inanılmaz bir güzellik kattı pesimist olan ruhumuza. Yeni ümitler əmələ gətirdi. Ama biz emosional xalqıq, bunu hamımız bilirik. Emosiyalara çok kapılırıq. Çok yakın keçmişimizde aprel hadiseleri vardı. Uzun bir fasilədən sonra yine Qarabağ ərazisində döyüşlər başlamışdı. İnsanlar çok həvəslənmişdi. İnsanlar müharibənin dayanmasını istəmirdi, davam etməsini istəyirdi. Nəticə etibarıyla ne oldu? Aprel hadiseleri bitti. Bir çox insan itirdik orada, bir çox hərbçi itirdik, çox dəyərli, qiymətli insanları itirdik yani həmin döyüşlərdə, amma Qarabağ geri qayıtmadı və 4 il fasilədən sonra bu dəfə Qarabağla əlaqəsi olmayan başqa bir ərazidə yenə döyüşlər başladı. Bu dəfə Tovuz və yenə insan itkilərimiz var və yenə çox dəyərli insan və çox dəyərli bir hərbçini, hərbçiləri itirdi Azerbaycan xalqı. Her şey onun xəzinəsindən gedir belə baxanda. Yani bunun da fərqindəyik. Yani olur ki, istər istəməz ağlı başında olan və acı təcrübələrlə dolu olan istənilən Azerbaycanın beynində inanıram ki, belə bir sual var. Yani əslində Tovuzda nə oldu? Niyə oldu? Və Tovuzda, Tovuz hadisələrində kim uduzdu, kim uddu? Bu sualımızla müraciət etdik elə Virginia'da yaşayan siyasi analitik Erastın Oruçluya. Eğer size de maraqlıdırsa, buyurun bir de hadiseleri bu nöqteyi nəzərdən dinleyin. Hələ bir iki ay, üç ay bundan əvvəl şəxsən mən təhlillərimdə yazırdım ki, Rusiya yaxın şərqə yol açır. Rusiya yaxın şərqə yol açır iki səbəbdən. Birinci səbəb budur ki, İran ətrafında həlqə daralır. Nə qədər sakitlik görünsə də, elə son ay ərzində biz iki dəfə İranın nüvə obyektlərinə naməlum mənbədən hücum haqqında məlumatlar aldı. Rusiya İranla həmişə çox spesifik münasibətlərə malik olub tarix boyu. Mən bu münasibətlərə sevimli düşmənçilik deyirəm. Amma təbii ki, maraqların üst-üstə düşdüyü məqamlar olduqca çoxdur. Və İrana Rusiya, İran bu mərhələdə lazım oldu. Çünki Rusiya yaxın şərqə çıxmalıdır. Pandemiya, bunun arxasınca gələn iqtisadi böhran və hələ gələcək dalğa bilinmir. Pandemiyanın dalğası, iqtisadi böhranın və yaxud hər ikisi. Rusiyanın iqtisadiyyatını yaxın 10-15 ildə neftdən və qazdan tam asılı vəziyyətə qoyur. Rusiya həmin o neft, əsas neft ixracatçıları, neft hasilatçıları olan bölgədə mütləq təmsil olunmalıdır. Rusiya bugün yaxın şərqdə təmsil olunmaq lazımdır. Rusiya məhz bu səbəbdən Suriyadadır. Amma Rusiyanın yaxın şərqdə daha geniş təmsil olunması üçün logistika lazımdır ilk növbədə. Dəniz yolu və ya hava yolundan logistika ordunun təhciz olunması üçün ən uğurlu yol deyil. Yol da təəssüf ki, bizim ərazimizdən keçir. Tək bizim yol. Yəni, gəlir o Dağıstandan, Gürcüstan, Ermənistan, Azərbaycan və Rusiya həmin o zamanında yaratmış olduğu, sonradan dondurduğu, nəzarətdə saxladığı, bölgəyə təsir üçün istifadə elədiyi köhnə sınanmış konfliktləri işə salır. Rusiyanın yaratmış olduğu kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı
ermənilər özləri etiraf elədilər ki, Azərbaycanın orada dostları daha çox imiş, nəinki Ermənistanın. Bilirsiniz niyə? Çox sadə səbəbdən. Ən azı Belarus və Qazaxıstan bilir ki, bugün Azərbaycana qarşı atılan addımları Rusiya sabah onlara qarşı atacaqdır. Bax, biz indi bu müttəfiq düşərgəsini genişləndirməliyik. Bizim başlıca müttəfiqimiz Türkiyədir. Burada ikinci alternativ yoxdur. İstər siyasi, istər iqtisadi, istər hərbi cəhətdən. Bizdə deyirlər, indi belə o bir türkofoblar var. Başlayırlar ki, yo, Türkiyə gəlsə böyük savaş başlayar, neyini? Bəyəm Rusiyanın bizə qarşı apardığı 200 ildir böyük savaş deyil. Mən əsla Türkiyə-Azərbaycan hərbi əməkdaşlığı, siyasi əməkdaşlığı dedikdə sentimental hisslərə söykənmirəm. Burada sırf geosiyasətdir. Azərbaycan Türkiyə Orta Asiya çıxmaq üçün önəmlidir. Və salam, ortada müştərək maraqlar var. Biz kiçik dövlətik, çox pis qonşularımız var, təəssüf ki. Olduqca pis qonşularımız var. Və ona görə bizim müttəfiqə ehtiyacımız var. Amerika Birləşmiş Ştatları boyda nəhəng dövlətin müttəfiqə ehtiyacları var. Ehtiyacı var. Bugün bilirsiniz, Avropa müttəfiqlərini itirdiyinə görə hamı Trump'ı ittiham eləyir. Yəni, kiçik bir Azərbaycana müttəfiq lazım deyil mi? Əlbəttə lazımdır. Lazımdır. Və bu müttəfiq qonşuluqda olmalıdır. Burada söhbət təkcə dediyim kimi həmin o bir millət, iki dövlət, bunlar belə də sentimental məsələlərdir. Yəni, nə qədər realdır hərbi olaraq Türkiyənin Azərbaycana kömək eləməsi? Mən düşünürəm ki, realdır. Söhbəti, yəni Qars müqaviləsində... Qars müqaviləsinin bitməsi haqqında ermənilərin artıq bir ildən artıqdır apardığı təbliğat təsadüfi deyil. Qars müqaviləsinin heç bir müddəti yoxdur. Amma ermənilər artıq o təbliğat aparırlar. Mən düşünürəm ki, Rusiyanın razılığından aparırlar. Çünki Azərbaycanı tam təcrid eləməyin yollarından biri Naxçıvanı işğal eləməkdir, Naxçıvanı ələ keçirməkdir. Və ona görə də bu təbliğat işə salınıb, bunu əsaslandırmaq üçün dünya ictimai rəyinə bunu sırmağa çalışırlar. Çox təəssüf ki, Azərbaycan informasiya mübarizəsini uduzur. Həmişəki kimi. Da azad media məkanı yoxdur, azad cəmiyyət yoxdur, ona görədir. Və bu çox diqqətli, bu məsələdə biz son dərəcə diqqətli olmalıyıq və Naxçıvanla bağlı xüsusi bir siyasət formalaşdırılıb həyata keçirilməlidir. Çünki unutmayaq ki, Naxçıvan bizə, indi Atatürkün haqqında çox şeylər deyirlər, o 12 kilometr zolağı Atatürk İrandan pulundan aldı Azərbaycanla əlaqəni saxlamaq üçün. Geçsinlər, tarixə baxsınlar. Və biz bu əmanəti qorumalıyıq, çünki bu əmanət bizim üçün həyati əhəmiyyət kəsb edir. Dolayısıyla hal-hazırda hər şey Rusiyanın istədiyi kimi gedir regionda. Getməyə də bilər. Yəni, Rusiyanın özünün durumu gedir hazırda. Adamları çoxdur hər yerdə. Yəni, onların tam istədiyi kimi gedir. Tovuzda qalib tərəf biz deyilik. Heç ermənilər də deyil. Ermənilər də deyil. Rusiyada. Yüksəkliklər bilmirik yəni. Ona görə mən... O insanlar niyə öldülər, yenə bilmirik. Ona görə məndən birinci dəfə... Vətən uğrunda öldülər, onu bilirik. Bəli. Amma niyə öldülər, yenə bilmirik. Siz bu barədə mənim bir hərbiçi həkim tanışım çox qəşəy bir söz dedi. Mən dedim ki, hərbiçilərin qayğısı, diqqəti fərqli olmalıdır. Yəni, bunlar həyatını risk atır və s. Dedi ki, mən bu məsələyə biraz ritorik yanaşıram. Kimsə bunu eləməlidir də, bu da bizim taleyimizdir. Niyə Tovuz? Bax, bunun özü çox maraqlıdır. Məsələ burasındadır ki, Tovuz axı Qarabağdan kənardır. Münaqişə Qarabağda olsaydı, deyək ki, 16-cı ilin aprelində olduğu kimi, bunu haradasa anlamaq olardı. Amma Tovuz, əgər biz xəritəyə diqqətlə baxsaq, görərik ki, çox zəruri kommunikasiyaların keçdiyi həmin o əraziyə ən yaxın nöqtədir, cəbhə xətti. Yəni, oradan dəmir yolu keçir. Bu artıq Bakı-Tiflis dəmir yolu deyil. Bu Bakı-Tiflis-Qars dəmir yoludur. Bu Avropaya çıxışdır. Bu dəmir yolundan artıq Çin də istifadə edir. Çindən yüklər daşınır Avropaya. Ən azı onların daşınması yollarından biri kimi o gələcəkdə nəzərdən keçirilir. Bakı-Tiflis-Ceyhan, Tanab, Bakı-Tiflis avtomobil yolu. Yəni, bütün kommunikasiyalar çox dar bir məkanda cəmləşibdir və deməli, orada Ermənistan ordusunun
müəyyən yüksəkləri götürməsi kifayət eləyir ki, bütün bu əraziləri təhdid altında saxlasın. Bu ən yüngül variantdır. Pis variant isə ümumiyyətlə o ərazinin işğal olunmasıdır. Və Azərbaycanın çıxışı bağlanır. Azərbaycan tam qapanır. Bir tərəfdən Ermənistan, bir tərəfdən qalır Gürcüstana Balakən yolu. O yol magistral yol olaraq bu yol qədər əhəmiyyətli deyil. Qazaq yolu qədər. Və bununla da məsələ bitmiş olur. İnformasiya savaşında əksər hallarda həm də dezinformasiyadan istifadə olunur və bu tamamilə təbiidir. Amma eyni zamanda təbii ki, bizdə də bir narahatlıq var. Biz bilmək istəyirik ki, vəziyyət necədir. Yəni, bizim itkilərimiz rəsmi rəqəmlərə inansaq, təbii ki, Ermənistanın itkilərindən çox oldu və bunun da səbəbləri var. Ermənistan Rusiyanın hərbi müttəfiqidir. Ermənistan ordusu bir dənə əməliyyatı Rusiyasız keçirmir, çünki orada vahid komandanlıq mövcuddur. Rusiyanın Ermənistan ərazisində iki Rusiya hərbi bazası varsa, təbii ki, həmin hərbi bazalar Ermənistan ordusunun hissələrindən kifayət qədər intensiv şəkildə birgə əməliyyatlar, əməliyyat planları və digər məsələləri hazırlayırlar. Amma demək ki, Azərbaycan ordusu hardasa bir uğursuzluğa uğradı, mən deməzdim bunu. Bəli, itkilərimiz ağır oldu, general itirdik. Birisində bunun ətrafında çoxlu söz-söhbətlər gedir. Amma bununla məsələ bitmədi. Mən düşünürəm ki, hələ növbəti dalğa gərginliyi olacaq, üçüncü də bəlkə olacaq. Ta o zamanacan ki, Azərbaycan real ərazilərin itirilməsi təhdidinlə üzləşməyəcək və güzəşlərə getməyə məcbur olmayacaq. Bax, burada güzəşlər nədən ibarətdir? Mənə elə gəlir ki, başlıca məsələ bir, demək, münaqişə zonasına, təkcə Qarabağda yox, ümumiyyətlə Azərbaycan-Ermənistan sərhədinə Rusiya qoşunlarının yerləşdirilməsidir, sülh məramlı statusda. Həmin o döyüş gedən ərazidən təxminən 10-12 kilometr məsafədə Rusiya hərbi hissəsi var. Yəni, Ermənistan ərazisində Rusiya onsuz da var və 49 illik hərbi əməkdaşlıq haqqında saziş imzalanıb Rusiyanın Ermənistan arasında. Üstəlik, Ermənistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdür. Düzdür, son məsələlərdə bu təşkilat məlum oldu ki, daha çox Rusiya ağır yükdür, maniyyədir, nəinki vasitədir. Yəni, Ermənistan əlinlə, ayağınla, iqtisadiyyatınla, hərbiyyəsinlə, siyasətinlə yox. Tam bağlıdır Rusiya, çünki bugünkü Ermənistan rəhbərliyindən Rusiyanın kifayət qədər ciddi problemləri var və bu görünür. Bütün cəbhə xətti boyunca görünür. Ona görə Rusiya düşünür ki, elə bir universal ikinci bir alət əldə eləməlidir ki, tək bugün yox, 3 ildən, 5 ildən, 10 ildən sonra, 20 ildən sonra hər iki dövləti ram eləmək üçün o universal alət işləsin. Bunun biri Qarabağdır. Mən həmişə bunu demişəm ki, Qarabağ bizə, tək bizə təzyiq vasitəsi deyil, Qarabağ həm də Ermənistana təzyiq vasitəsidir. Diqqət yetirin, Paşinyan hakimiyyətə gələndə onun retorikası kifayət qədər yumuşaq idi. Amma nə baş verdi? Qarabağda buna bir müxalif hərəkat başladı buna qarşı. O keçmiş prezidentlər, Qarabağ mənşəli, istər Koçaryan, istər Sarkisyan. Və bu onu radikallaşdırdı. Və Paşinyan başladı radikallaşmağa. Niyə? Ona görə ki, Qarabağ münaqişəsi necə ki Azərbaycanda, elə də Ermənistanda çox mühüm daxili siyasət vasitəsidir. Təəssüfdür, təəssüf deyil, bilmirəm. Amma bu belədir. Və biz son məsələlərdə də gördük. Seçki saxtakarlığına, pandemiyaya, aclığa, yoxsulluğa, hakimiyyətin özbaşınalığına, nə bilim, korrupsiya, hər cür cinayətlərə dözən xalq bu məsələdə qalxdı ayağa. Əslində o nə idi? Valla, hakimiyyət heç özünü idarə eləyə bilmir. Siz onların danışdıqlarına baxın. Yəni, onlar o iqtidardadırmı ki, o xalqı belə hərəkətə gətirsinlər və sonra da o hərəkatı dayandırsınlar. Hakimiyyətin orada iştirakı yalnız parlamentdə idi. O hakimiyyətin dəsti xətti idi, bəli, o hakimiyyətin işi idi. Mən bunu bu günlərdə müsahibəmdə də demişəm. Amma qalan proses spontan idi. Spontan idi və xalq göstərdi ki, o hər şeyə güzəşdə gedə bilər,
torpaq məsələsində, ölkə məsələsində, vətən məsələsində yox. Niyə? Çünki artıq azərbaycanlıların düşüncəsində bu qürur məsələsidir. Bilirsiniz, yoxsul insanın hər şey əlindən alınıb, onun itirəcək bir qüruru qalıb. Bax, o qürurun uğrunda o savaşa hazırdır. Mən adi bir misal gətirəcəm. İlham Əliyevin 150 nəfərin səfərbərliyə müraciət etməsi ilə bağlı. Amma çox uğursuz bir çıxış idi ya. Mən ümumiyyətlə son dövrlər... Mən bilmirəm, yəni o adamın ətrafında, çevrəsində kimlər, bu niyə, bu prezidenti ölkənin birinci adamını da yəni bu şəkilə, bu qədər komik bir vəziyyətə salırlar. Bunun fərqində deyillərmi yəni? Valla birinci İlham Əliyevin özü bunun fərqində olmalıdır. O bilməlidir ki, onun bu cür ifadəsi bu əslində təkcə xalqı aşağılamaq cəhdi deyil, xalqa həqarət deyil. Bu siyasətçi kimi onun mövqelərinin zəifliyini göstərir. Mən Ali Baş Komandanam, ölkəmə qarşı növbəti təcavüz başlayır və mənim Ali Baş Komandan olduğum ölkənin cəmi 150 nəfəri gedib könüllü orduya yazılır. Deməli, mən belə Ali Baş Komandanam da. Azərbaycan hakimiyyəti, indi siz deyirsiniz ki, nəyi nəzərdə tuturlar, nəyə hazırlaşırlar, nədir fikirləri. Amma mən sizə tam məsuliyyətlə deyirəm ki, orada heç bir fikirdən zatdan söhbət getmir. Hər şey spontan, situasiya uyğun, Bəli, talkuçka qərarları. Əgər istəyirsinizsə, belə adlandıraq bunu. Və mahiyyət etibarilə də ondan uzağa getmir. Bax, elə bu hadisələr göstərdi ki, nə qədər bu qərarlar impulsiv, spontan, plansız və ya pandemi ilə mübarizəni götürün. Bir-birinə zid, diametral zid qərarlar. Azərbaycan xalqının başının üstündə Allahı var ki, bu xalq hələ ölüb bitməyibdir. İnandıram sizi. İndi gələk xalqı niyə aşağılayırlar? Bax, bu artıq həmin o dediyim o kökünə getmək məsələsidir. İlham Əliyev bilir ki, 2003-cü ildə xalq ona səs vermədi. Bilir. İlham Əliyev bilir ki, onun deputatları da bunu bilir, onun məmurları da bunu bilir. Deyir ki, heç bir vaxt parlament seçkilərində xalq heç kimə səs verməyib. Yəni, bir deputat, bəlkə bir nəfər çıxıb deyə bilər, məsəl üçün. Kim? Vahid Əhmədov. Aha. Deyə bilər. Çünki ona səs veriblər, doğrudan. Yəni, mənim orada yaşayan dostlarım var. Deyir ki, cəmaat ona səs verib. Bir Qubanın bir təmsilçisi kimi, nə bilim, geri gələndə sözünü deyən bir insan kimi. Amma başqa heç kim deyə bilməz ki, mənə səs verib seçiblər. Deyə bilər, durub mənə söyə də bilər. Amma bu faktın özünü təsdiq eləmir ki, sənə səs veriblər. Çünki seçki mahiyyət etibarilə saxtadır. Və bildiklərindən də ki, səs vermirlər. Bunlar artıq xalqı özünə rəqib kimi görürlər. Xalq bunlar üçün tərəfdaş deyil. Rəqibdir. Düşməndir. Bunlar elə düşünürlər ki, o ehtiyac qayğısından, bitkə çörək qayğısından yaşayan, yoxsullaşdırılmış, haqqı alınmış, əmlakı alınmış, işi əlindən alınmış, insan ki, o yazıq görkəmdədir. Onlar fikirləşdilər ki, bu başı qapazlı insandır. Və heç bir iddiası olmayacaq. Heç bir iddiası olmayacaq. Sadəcə qarnı doyuracaq. Bəli, diqqət yetirin. Azərbaycanda bir neçə qarşı durmalar olubdur. Mən sizə bunun üçünü xatırladacağım. Quba hadisələri. İsmayıllı və Gəncədə icra başçısının başının əzilməsi. Sözün həqiqi mənasında başını əzmişdilər, bilirsiniz də onu. Elmar Vəliyev Gəncədə müşavirədə deyirdi ki, Gəncədə kişi yoxdur. Sən demə, biri var imiş. Gəldi, vurdu, başını əzdi. Əzdi, hə, öldürmədi, başını əzdi. O adamın başını əzərlər ifadəsi var. İndi baxın, Gəncə, Quba, İsmayıllı bunları nə birləşdirir? İnsanların qürurunun təhqir olunmasına adekvat reaksiya. Tamamilə adekvat reaksiyadır, hələ tam adekvat deyil. Çünki adekvat reaksiya odur ki, konservativ, sosial konservativ toplumda adekvat reaksiya odur ki, adamın tutub dilini kəsirlər, başını kəsirlər. Adekvat reaksiya budur. Cəmiyyətin müəyyən meyarları var, dəyərləri var. Əgər
Siz qürurunuzu tapdamısınızsa, ayaq altına atmışsınızsa, könüllü uzatmışsınızsa ayaq altına və ayrı nəyinsə altına. Bu o demək deyil ki, xalqla da bu cür davranmalısınız. Bunlar xalqa doğru addım atmağı zəiflik kimi qəbul edirlər. Bunlar xalqa gücünü nümayiş elətdirmək istəyirlər. Bax, həmin o 150 nəfər söhbəti də bu idi. Həmin o İlham Əliyev bu ifadələri çox kinli şəkildə dedi. Diqqət yetirdiniz yəqin o çıxışa. Çox kinli, çox belə nifrət dolu dedi. Ki, xalq sən busan da, sən 150 nəfər və nə oldu? Səhərisi gün xalq töküldü səfərbərlik idarələrinin qarşısına, xidməti idarələrinin qarşısına. Və belə bir şey alınmadı mı ki, heç kəs əslində müraciət etməmişdi prezidentin o... Heç kim müraciət eləməmişdi. Heç kim müraciət eləməmişdi, əmin olun. Bu 150 nəfər söhbətin özü yalan idi. Niyəsini deyim sizə, çox sadə. Bu söhbət nə vaxt oldu? Ayın 15-i. 15-i səhər İlham Əliyevin dediyinə inansaq, inanıram. Əsasım yoxdur adamı şübhaltına almağa. O səhər idarə, həmin o səfərbərlik və hərbi çağırış xidmətinin rəhbərinlə əlaqə saxlayıb, soruşub ki, neçə nəfər qeydiyyata düşüb. Dedik ki, o da deyib ki, təxminən 150 nəfər, nə bilim, 60-ı Tovuzdan filan. Yəni, 5% işsiz, 5% yoxsul söhbəti. İndi mən sizə bunu təksib eləyim. Ayın 14-ü ölkədə karantin rejimi idi. Və o karantin rejimində heç kim gedib səfərbərliyə müraciət eləmirdi, heç o idarələr işləmirdi də. Yəni, yalanı danışanda da bir heç olmasa ona bir balaca həqiqət donu demirəm, heç olmasa bir həqiqət sırğası asmaq lazımdır ki, nəyəsə inansın insanlar, bilirsiniz. Yoxsa o Gebelsin məşhur o sitatı var ki, bazardıqca çox yalan danış, nəyəsə inanacaqlar. Müəyyən qədərinə inanırlar, amma yalan addım başı olanda artıq heç həqiqətə də inanmırlar. Faciə burasındadır. Və deməli, 15-i də bu aksiyalar başladı gün ortadan sonra. Demək, heç kim, 14-ü üzr istəyirəm, heç kim getməmişdi heç bir yerə. Heç bir nəfər də müraciət eləməyib, mən əminəm buna. Amma burada problem nədə idi? Problem onda idi ki, təsəvvür eləyin, Ağdam kəndində Tovuzun ermənilər hücum eləyir, top, minatan, mərmi və həmin o əli yalın yoxsul xalq neyiniyir? Qaçır ordunun köməyinə, silahsız, sursatsız, əlində zopası da yoxdur, bıçağı da yoxdur. Bu, qorxutdu hakimiyyəti. Bu hakimiyyəti qorxutdu. Və bunun ardınca 14-ü insanlar tökülür küçələrə Bakıda. Bu, artıq qorxutmaqdan bir qədər o tərəfə də keçdi. Etik səbəblərdən adını demirəm. Ona görə 15-i günü buna nəsə demək lazım idi. Amma həmin o dediyim ki, var, o xalqı özünə rəqib görmək, xalqı özünə əleyhdar görmək o imkan vermir ki, xalqa yönəlik bir xoş ifadə işlədəsən, xalqı özünün tərəfinə çəkəsən. Əslində, ayın 14-ü İlham Əliyev o cəmaatın qabağına çıxmalı idi. Prezidentə nə eləyəcəklər? Heç nə eləməyəcəklər. Şahsevən xalqdır. Bəli, bəli. Nə qədər negatif bir şeydə olsa... Yox, xalq sadəcə olaraq, İlham Əliyev 17 il bu xalqdan uzaq-uzaq məsafədə dayanıb. Kainatın bu ucundan o ucuna qədər uzaq məsafədə. O, ora çıxanda birinci xalq onun təsir altına düşəcəkdir ki, prezident mənim qarşıma çıxıbdır. Və sizi inandırıram ki, İlham Əliyev bundan sonra özünü tam təhlükəsizləşdirmiş olardı. Və o istədiyi ona müqavimət göstərən o məmurlardı, o qruplardı, onları bir günə süpürüb atardı bayıra və xalq arxasında duracaq. Mən düşünürəm ki, İlham Əliyev heç nəyə baxmadan çıxmalıydı xalqın qarşısına. Gəlin, uzağa getməyək də. Heydər Əliyev neyniyərdir? Çıxardır. Mən də əminəm ki, çıxar. Amma Heydər Əliyev xalqın içindən yetişmiş birisi idi. Yəni, o dəmirçi Əli Rıza kişinin oğlu idi. İlham Əliyev isə Heydər Əliyevin oğlu idi. Amma Heydər Əliyevin oğlu Heydər Əliyevdən nəsə öyrənə bilərdi də. Yəni, ondan qalan əmanəti davam etdirirlər də. Yəni, bilirsiniz, İlham Əliyevin... Artıq o siyasət işləmir. Siz elə gəlmir ki, o siyasət işləmir. Yəni, balanslaşdırma siyasət işləmir. Ona görə işləmir ki, istismarçılıq siyasətdə
bu ən böyük cinayətdir. Heydər Əliyevdən İlham Əliyev çox şeylər götürə bilərdi. Bilirsiniz, o vaxtı İlham Əliyev təzə hakimiyyətə gətiriləndə mənim bir dostum, siyasətdən çox uzaq bir adam, dedi ki, İlham Əliyevin ən böyük oponenti Heydər Əliyev olacaq. Yəni, haqsız da deyildi. Yani. Bəli, xalq Heydər Əliyevə öyrəşmişdi. Və o, həmin situasiyalarda Heydər Əliyev davranışı görürdü, görmür. Yəni, bax, deyirəm, o gəlirlər, qorxudurlar ətrafındakilər. Birisi də hakimiyyətin, xüsusən avtoritar hakimiyyətlərin belə bir mərəzi var. Özünü şirin salmaq, yerini isti eləmək, möhkəmləndirmək üçün gəlirdi ki, filan təhlükə var, orada təxribatçılar var, orada terrorçu var, orada bu ola bilər, o ola bilər. Amma siyasətçinin bir şəxsi qərarı olmalıdır. Cəsarət olmalıdır. Deməli, bir dəqiqə saxlayın. Hə. Məsələn, filan kəs, sən dedin, hə, get təxribatçını tut gətir. Deyirsən, var da, get tut gətir. Özünü aldatmaq lazım deyil. Azərbaycanda bir sürünən millətçilik mövcuddur. Vay o gündən ki, o başını qaldırsın. Söhbət Türk millətçiliyindən getmir. Talışa qarşı, ləzgiyə qarşı, söhbət Azərbaycan millətçiliyindən gedir. O başını qaldıranda onun qabağında heç kim dura bilməyəcəkdir. Bəs onda sual olunur ki, bu şeyləri niyə oxumursunuz, niyə araşdırmırsınız? Niyə imkan verirsiniz tarixi saxtalaşdırsınlar? Heç olmasa zəruri şeyləri öyrənin də, bilin ki, hansı cəmiyyəti idarə edirsiniz. Amma rusların bir sözü var, deyir, imni dayeta var. Neftdən pul gəlib, milyardlarla sağa, sola səpəliyib, xərcləyiblər, bölüşdürüblər. Nə millət, nə tarix, nə dövlət. Azərbaycanda ən aşağı IQ-su olan dövləti idarə edənlərdir, inanın mənə. Sadə, ən təhsilsiz azərbaycanlının belə müəyyən bir genofondundan gəlmə, ənənəsindən, həyat tərzindən gəlmə bir intellekti var. Bir hiləgərliyi var, bir maskalanmağı var. Bax, o latent formaya keçmə deyirəm. Budur. Azərbaycan sosial konservativ cəmiyyət olduğundan burada riyakarlıq faktoru var. İnsanlar ikili həyat yaşayır. Bir cəmiyyət üçün bir fasad qurur, sonra gizlənir o fasadın arxasında öz üçün yaşayır. Səhv demirəm ki, mən bunu pis mənada demirəm. İkili kimi deyirəm. Mən bunu pis mənada demirəm, mən reallığı deyirəm. Və o fasadın üzünə baxıb, onun hətta arxasına baxıb, nəticə çıxarmaq mümkün deyil. Bilirsiniz niyə? Çünki burada çaşqınlıq yaranır. Sən bilmirsən ki, o hansıdır. Əslində, heç biri deyil. Bu qədər dərin və həll olmayan problemlərin, bütün mənalarda problemlərin hamısına rəğmən, yenə ən çətin gündə insanlar, həmin o sadə insanlar özləri özlərinə kömək elədilər. Və yenə də hakimiyyət bundan yararlanmaq əvəzinə, cəmiyyətə üst çevirmək əvəzinə bunu özünə qarşı qoydu. Və ən böyük faciə budur.